Qubçalı mərkəzdə, prospekt yoluna yaxın mənzil istəyənlərin nəzərinə belə bir mənzilimiz satışa çıxıb, prospekt yolun kənarındadır. 3 otaqdan ibarətdir, Qubçalı mənzildir. Hündür mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 sürətli lifti var. Ümumi sahəsi 68 kvadratdır. Gəlin təqdimatı ilk öncə evimizin dəhlizindən başlayaq. Bura evimizin dəhlizidir. Gördüyünüz qapı mənzilimizin giriş qapısı. Mənzilə daxil olduqda burada sağda yerləşir hamam. Burası evimizin ayaq yolusu. Hamam tualeti ayrı-ayrıdır. Bura evimizin otaqlarından biri. Otaqlar hamısı genişdir, işıqlıdır. Bura evimizin ikinci otağıdır. Bütün otaqlarda kombi radiatorlar quraşdırılıb. Burada isə yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağımız var. Bayaq dediyim kimi evimiz Xırdalan prospekt yolun kənarında olan binada yerləşir. Köhnə bazarın yaxınlığında bütün yaşayış obyektləri binanın yaxınlığındadır. Gördüyünüz kompleksdə kristal bir yaşayış kompleksidir. 3 otaqdan ibarətdir. Bura mənzilimizin mətbəxidir. Belə bir mətbəximiz var. Evimizin qiymətinə gəlincə qiymət 130 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.